Ermənistan rəhbərliyi Qarabağın Rusiya sülhməramlı qüvvələrinin məsuliyyət zonasında silahlı qüvvələrini tədricən çıxararaq bura yeni nizami silahlı qüvvələr göndərmir. İlk növbədə Azərbaycan prosesi nəzarət edir. Əgər Ermənistan yeni silahlı qüvvələr göndərəcəksə, bu yeni toqquşmalara gətirib çıxara bilər. Həmçinin belə fakt qeydə alınacaqsa, burada əsas məsuliyyət Rusiya sülhməramlı qüvvələrinin üzərinə düşəcək. Pravda.az xəbər verir ki, bunu politoloq Məhəmməd Əsədullazadə qeyd edib. Politoloq qeyd edib ki, əgər Ermənistanın Qarabağa hərbi qüvvə göndərmək kimi bir niyyəti olsa, ordumuz hərəkətə keçib Laçın dəhlizini bağlamalıdır. Əgər Rusiya sülhməramlı qüvvələri buna şərait yaradacaqsa, Azərbaycan Rusiya sülhməramlı qüvvələrinin fəaliyyətindən imtina etməlidir. Azərbaycanın öz ərazisində digər ölkənin silahlı qüvvələrinin buraxılmasına şərait yaradan sülhməramlı missiya əlbəttə ki öhdəliklərini kobudcasına pozur. Rusiya sülhməramlı qüvvələri buna gedərsə, ordumuz hərəkətə keçib Laçın dəhlizini bağlamalıdır. Hazırda belə faktlar qeydə alınmır. Amma bunun baş verməsi mümkün ola bilər. Əgər baş verərsə, hərəkət etmək mütləqdir. Rusiya Ermənistandan yeni hərbi qüvvələrin Qarabağa göndərilməsini istəyir. Məhəmməd Əsədullazadə qeyd edib ki, Paşinyan Qarabağ məsələsinin Ermənistan üçün bitdiyini yaxşı bilir. Ermənistan, Azərbaycan və Rusiya hökumət üzvlərindən ibarət yeni komissiya yaradılır. Bu komissiya çərçivəsində Azərbaycan Ermənistandan öhdəliklərə əməl edilməsini tələb edəcək. Bundan əlavə, baş nazir Nikol Paşinyan da yaxşı bilir ki, Ermənistan üçün Qarabağ məsələsi bitib və bura silahlı qüvvələrini göndərməklə nəyəsə nail olunacağı mümkün deyil. Hazırda Ermənistan rəhbərliyinin əsas strateji planı Türkiyə və Azərbaycanla normallaşma prosesinə nail olmaqdır. Dağlıq Qarabağda silahlı erməni birləşmələri əsasən Ermənistan silahlı qüvvələrinə tabi deyil. 10 noyabr üst tərəfli bəyannamaya uyğun olaraq silahlı erməni birləşmələri çıxarmalıdır. Amma Rusiya bu öhdəliyə əməl etməyərək silahlı erməni birləşmələrinin sayını artırır. Qeyd edim ki, burada silahlı ermənilər qaldıqca azərbaycanlıların bu əraziyə köçməsi mümkün olmayacaq. Politoloq Türkiyə-Rusiya Monitoring Mərkəzinin əhəmiyyəti haqqında da bunlar deyib. Türkiyə və Rusiya Monitoring Mərkəzinə gəldikdə isə bu sadəcə Türkiyənin Qarabağda rəsmi təmsil olması üçün bir fəaliyyətdir. Atəşkəsə nəzarət edəcək bir Monitoring Mərkəzinin fəaliyyəti qanunsuzdur və buna ehtiyac yoxdur. Çünki bəyannamənin 4-cü bəndinə uyğun olaraq silahlı erməni birləşmələri çıxarılmalıdır. Əgər silahlı erməni birləşmələri çıxarılacaqsa, belə bir mərkəzin fəaliyyətinə ehtiyac yoxdur. Bu, 10 noyabr bəyannaməsində göstərilənlərə uyğun deyil. Əgər silahlı erməni birləşmələri qalırsa, atəşkəs qorunursa, istənilən vaxt ermənilər atəşkəsi poza biləcək. Ümumiyyətlə, Rusiyadan konkret tələb edilməlidir ki, 10 noyabr bəyannaməsinin şərtlərinə əməl etsin və silahlı erməni birləşmələri çıxarsın. Azərbaycanla Rusiya arasında Laçın dəhlizi ilə bağlı ciddi fikir ayrılıqları qalır. Hökumət Rusiya ilə danışıqlarda Laçın dəhlizi üzərində dronlarla müşahidə aparılmasının təşkil edilməsini tələb etməlidir.